Salam, xoş gördük sizləri, əziz, hörmətli dostlar, televizyon tamaşaçıları. Bugün gəlin bir maraqlı tamaşa ilə sizlərin qonağımızı verir ki, Elçinin qafil tamaşası tamaşaçılarımıza təqdim olunacaq. Gəl isə birlikdə baxalım tamaşa. Əsas burada mən belə düşünürəm ki, bir qadın, tək tənha yaşı keçmiş bir qadının taleyindən söhbət gedir, onun faciəsindən gedir söhbət. Heç vaxt həyatında sevməmiş, sevilməyən bir qadın, 41 yaşında yaşı ötmüş qadın həmişə şagirdləri ilə evdə tək tənha öz-özü ilə dəftərlərlə danışa-danışa bir kimya müəlliməsinin başına gələn faciədən gəlir söhbət. Mənim oynadığım obraz qonşu qadın obrazıdır. Hələ qonşu sözündən də aydındır ki, hər zaman insanın yardımına gələndir, uzaq qohumdansa yaxın qonşu yaxşıdır. Hər zaman insanın yardımına gələn qonşu belə bir qonşulardandır. İndi nə qədər bunu mən ifa eləmişəm, nə qədər oynamışam, məncə, baxmayaraq ki, obrazım balacadır, amma maraqlı obrazdır. Çünki orada elə ştrixlər var ki, tamaşaçının yanında qalır. Deyirəm, bəli, bəli. Nə olar, həndə bir kinoya getsənə, bir teatra getsənə, ay, balam, heç olmasa bir toya getsənə, nə olub etsənə, cavan gözəl göçək qızsan, hə? Məncə, bu təklik bezdirmir səni. Tək niyə olaram ki? Hə? Tək deyilsən, bəs Əhməd Əliyev, hə? Həsənzadə kimdir, bəli, hə? Bax, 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 yığı ver mənə, deyər, Həsənzadə, hə? Ha, bu günlər ona yaxşı ki, belə yağlı iki yazdım. Həsənzadəyə, mən də deyirəm, görəsən bu Həsənzadə kimdir, Məlimə, bizim kişi Simenə gedir. İstədim onun üçün yemək qoyun. Gördüm, yumurta yoxdur, səndə yoxdur. Soyucu da olmalıdır, bir bax. Sabah bazara gedəcəyəm, mütləq alıb qaytararam. Kimdir? Bu da bizim Məmmədli dostumuz. Gəl çıxdı, gəl çıxdı, biz körümüz açılsın. Ay, Məlimə! O qədər yemək pişirirsən, yığırsan soyulucuya, özün də yemirsən, hayıq da. Qonağım olacaq. Qonağım? Nə vaxt? Nə vaxtsa olacaq. Onun şagirdi, keçmiş şagirdi gəlir həyatına daxil olur və qadın uçmağa başlayır, sevməyə başlayır hər bir qadının, hər bir insanın həyatında olan anlar. Sevgi anıları, insan sevərkən uçur, insan sevərkən göylərdə olur, ayaqları yerdən üzülür. Bu yaşantıların hamısı burada var və sonra nə olur? Hər bir Azərbaycan qadınına düşünürəm ki, hər halda bir yarıdan çox faizi bu faciəni yaşayır, yaşayıb, yaşayacaq da və sonra aldanılır. O heç də o düşündüyü, o ulduzlardan danışdığı, o ağatlı olan gözləyirdi, ulduzunun nə zamansa onun həyatına, qismətinə, taliyinə göndərəcəyi bir insan deyilmiş. Yəni,
Amma yenə də ona baxmaları, oğlunu özü heç vaxt qova bilmir, onu özündən çıxara bilmir. Çünki o yaşadı, o məqamı gördü, o anı yaşadı. Birinci hissə tam sevgi dolu, sevgi ilə göylərdə uçan və ikinci hissə faciə. Thank you.
Biz sizlərlə sağlaşmaq növbəti tamaşalarda görüşmək ümidi ilə sağ olun.